Bura həqiqətən Azərbaycanın yardımlı şəhəridir. Şəhərin mərkəzində olan yollardır. Baxın, görün nə günə qoyub bu rayonu, bu insan. Ayaz Əsgərov. Bu, Heydər Əliyev küçəsidir. Heydər Əliyev, Ulu Öndər Heydər Əliyevin adına olan küçədir. Ayaz Əsgərov, sən bizə, yardımlı sakinlərinə hörmət qoymursan. Heç olmasa Ulu Öndər Heydər Əliyevə hörmət qoy. Bunun adına hörmət qoy ki, bunun məhəlləsin, bunun küçəsin, yolun düzəld. Baxın yoluna, nə gündədir buralar. Bunun zibilinə, bunun küçəsinə, məhəlləsinə, zibil qablarına. Ayaz Əsgərov, bəsdir, dədə, bu qədər də zülüm eləmək olmaz axı insanlara. Niyə zülüm eləyirsən bu millətə? Ayaz Əsgərov. Baxın bunun yollarına. Ayaz Əsgərovla Azərxamiyev. Azərxamiyev, sən bu millətə nə zülümlər eləyirsən? Sən o vəzifəyə layiq deyilsən. Ged öz işi ilə məşğul olsan. Sənin işin başqadır. Sənə göstəriş verdi axı. Ayaz Əsgərov mənim yanımda, okulatorun yanında ki, ged bu yolları düzəld. Niyə düzəltmədin? Baxın buralar, buradan maşın gedər, insan gedər. Bura aradır. Ayaz Əsgərov girib o qocalar evinə, bütün günü yatır orada. Qəbula da heç kimi buraxmır. 5-10 dənə əl çalanı var. Hər həftə yığır onların yanına. Danışır. Ayaz Əsgərov danışır, onlar əl çalır. Biz isə hər gün bu yolla buradan gedib gəl edirik. Bizim uşaqlar buradan gedib gəlir. Ayaz Əsgərov isə yeyib yatır. Hər həftədə əl çalanlarını çağırır. Mən danışım, siz əl çalın. Fəxr eləyirlər də onlar özlərinlə. Bədibəxtlər. Baxın bu yola. Heydər Əliyev küçəsidir bura. Baxın burada Marat Mirzəyevə. Marat Mirzəyev küçəsidir. Ora Heydər Əliyev küçəsidir. Burada Marat Mirzəyev, milli qəhrəman Marat Mirzəyev küçəsinin yolu. Baxın diqqətlə, baxın, görün bura. Bəlkə də videoda yaxşı düşmür. Baxın, görün nə vəziyyətdədir. Daha yaxından çəkəcəm. Baxın. Buradan balaca maşın deyək də, buradan ancaq UAZ Niva içindir, nə bilim, qoşa difir maşınlar içindir oralar. Onlara da bizim gücümüz çatmır maşın alaq. Amma bax, onlar ancaq milyarderlər içindir. Ayaz kimilər üçün. Baxın görün, nə gündədir bura. Dəfələrlə müraciət olunub ki, bu yol düzəlsin. Və indi Ayaz Əsgərovun qəbuluna düşmüşdür. Necə danışmışam, indi onu özüm danışacağım. Və söz vermişdi ki, bura düzələcək. Niyə düzəlməyib? Ayaz Əsgərov. Salam. Əvvəlcə özümü təqdim edeyim. Mən Zabit Olcəlil, Yardımlı rayon sakiniyim. Bir müddət bundan qabaq, yəni 16 yanvar eşitdim ki, okulator gəlir və yanında prezident aparatından da gələnlər var. Ki, vətəndaşlarına görüş keçirdik. Vətəndaşların problemlərin həll eləmək üçün gəliblər. Güyəm ki, belə deyirlər. Okulator Dəyanət Ağamaliyevdir, səhv eləməsəm. Mən də getdim qəbula. Və qəbula girdim. Ayaz Əsgərovun elədiyi hərəkətlərdən onlara danışdım. Dedim ki, Ayaz Əsgərov öz başınalıq eləyir, yardımların büdcəsini yeyir, talayır. Demək olar onun ətrafı hamısı büdcəni yeyib, talayır. 500 min manat 2019-cu ildə pul ayrılıb yardımlarına. Ayaz Əsgərov nə iş görüb burada? Heç bir şey eləməyib,
Sadəcə pulu yeyib, ancaq yeyib yatmağına məşğuldur. Ukulatora olanları dedim, şikayətimi elədim ki, köməkliyi görsədin. Bu Ayaz Əsgərovu ya başa salın, ya xahiş edin, ya yalvarın ki, bu öz başlanlığından əl çəksin. Və bildirdim ki, bu gördüyünüz yol haqqında. Dedim ki, yolumuz bərbat günündədir. Bizim yolu xahiş edilən düzəltsinlər. Və məndən əvvəldə bizim məhəllənin deyək, sakinləri şəhər tərzəsi yazmışdı. Bir 10 nəfər götürüb prezident aparatına yazmışdılar ki, xahiş edirik bu yolu düzəldin. Onlar nə edir? Azər Xamiyev, İcra Hakiminin birinci mavini. Orada da mavin çağırdı sakinləri tək-tək. Hamısını qorxu gələrək, hədələyərək ərzələrin geri götürdürdü. Ərzələrin geri götürdürdü və yol söhbəti bağlandı. Mən gedib müraciət edəndə ki, Ukulatordan, prezident aparatından gələnlərdən, o prezident aparatını bilmirəm, Ukulatorun adı Dəyanat müəllim, Dəyanat Ağamaliyev. Dedim ki, bu yolu xahiş edilən düzəlsinlər. Yanvarın 16-sı idi. Şah Ayaz Əsgərov qaldırdı vəzirin Azər Xamiyevi. Azər Xamiyev, 2019-un ayrılan büdcəni pulu yemişik, 2020-ci ildə ayrılan pulla bu yolu düzəldərsən. 3 aydı keçib bu yolun düzəlməyib. Bu vəzir Azər Xamiyev hara baxır bə yaxşı. Bu yol düzəl, bu gün düzəlməyəcək, sabah düzəlməyəcək. Mən nə vaxta qədər yalan danışacaqsan, Ayaz Əsgərov. Sən oğurursan, bütün büdcəni basıb yeyibsən, oğurluğuna məşğulsan, sən və sənin yanındaylar. Prezident bunları görmür. Dəfələrlə video müraciət eləmişik prezidentə, prezident bizə bunu, bu şahı götür, ağanı götür, bizə icra hakimi göndərirsən, göndər, göndərmişsin, bilmirəm, buna bir tədbir görün. Milləti bezdirib, malın yeyir, mülkün yeyir, pulun yeyir, yolun yeyir, nə vaxta qədər bu öz başınalıq olacaq. Xahiş edirik, bizə köməkli göstərsin, prezident eləyir, ya prezident siz xahiş eləyin, də bəlkə sizin xahişinizi eşidə Ayaz Əsgərov, bu yardımlı sakinlərinə kömək eləyək. Bütün yollar bu gündədir, bərbad günündədir. Xahiş edirik, köməkliyinizi göstərəsiniz. Sağ olun.